son görmedim ata yüzünü. Evin her çözümünde yaşayır atam. Ben şehit kızıyam, vatendir evim. Vatanın gayretin taşıyır atam. Görürüm atamı her vaxt, her yanda. O göy kuşağıdır, güneş doğanda. Ancak herden olur yağış yağanda. Deyirəm, bəlkə də üşüyür atam. Bilirəm, görünmür baxanda gözlə. Nə də anlatılmır deyəndə sözlə. Nə olsun danışa bilməyin bizlə. Ancaq səsimizi tez duyur atam. Sevmirəm kimlərsə yazıq baxanda. Adımın yanına yetim taxanda. Atasız deyiləm, mən darıxanda. Yuxumda mənimlə oynayır atam. Anam xəyal qurma deyir Aytitə. Onu qınamıram, inansın necə. Ancaq ki qızdırmam qalxanda gecə. Üzünü alnıma dayayır atam. Atama özləmim durur dərində. Bilirəm, görəcəm günün birində. Hələ ki şəhərim məğrur yerində. Şəhid əmilərlə uyuyur atam.